Hoşçakalın. Ben Hasan Asilli. Bugün size yepyeni bir muhteşem bir video ile beraber yine karşınızdayım dostlar. Bugün dostlar telefonun kamerasıyla çekirəm. Kompüterle çekmirəm. Çünkü kompüterin ekran görüntüsünü alacağım ve kompüterde oynayacağım bu sefer. Ve dostlar bugün yepyeni bir video ile beraber sizlerle karşınızdayım. Bugün ikinci videomda atıram. Dünən bayağı bir tane video atmıştım. El Primo 750 kupa. Bu indi də bu bölümdə isə bu videoda yakışıklı koltu alıb bildiğiniz gibi onu yoxlayacağıq. Bəli dostlar, bu videoyu sizden like gözləyirəm. Əgər desen almaq videoları istəyirsinizsə sizden bu videoya deyim. Çox like istəyirəm, 90 like istəyirəm. 90 like gəlsə ikinci desen alma videosu gələcək. Bəli dostlar, gəlin keçək videomuza. Görürsünüz dostlar ekranımı. Telefonla çektiğim için herden bir oraya bakacağım. Colt'da mende Rock yıldızı var idi. Rock yıldızı var. Sonra el normal Colt var. Haydut Colt var. Bugün ise gördüğünüz gibi 50 daşım var. Tam 50. Bropest'den 50 daş yığdım. Gel itişana dostlar. Buradan çevirir ve 49 daşa yakışıklı Colt'u alacağız dostlar. Mən çox istəyirdim bu yakışıklı koltu alıb. Yakışıklı koltu alıb, mən 1000 kupa kolt eləməyi düşünürəm. Ya da 800. Ama en sevdiğim karakter koltdur çünkü. Bəli dostlar, sizlərə beraber basaq istəyirsiniz. Bunu da alabilirdim ama bu istəmirəm. Sonra başka desenler de var. Baxın. Marashel Raf var. Bu bahadır 69'a. Aslında onu da alabilirdim. Rolpest'ini yıxsaydım. Bu çok bahadır. Bropest dəyərlər, yox, Bropestdən biraz ucuzdur. Bunlar da görsən təzə desen gəlir. Bu arada 3000 yıldızım var. Gələn sezon gələcək. Burada gördüyünüz güdrüyü var. O desen almaq istəyirəm. Ona görə yığacağam. Bəli dostlar, ilə çox sözü uzatmadan gəlin keçək bunu almağa. Görsünüz ki bunun özel animasyonu var, özel modeli var, özel kaplaması var. Başlayalım dostlar, hazırsınız. 3, 2, 1. Ben dostlar, yakışıklı kol aldık dostlar. 49 daş verip yakışıklı koltu aldık. Bir daşım da alıp yok. Dostlar, bu orkestan yine 51 yığabilirim. Bir daş. Gəlirik kolta. Buradan sonunda koltumun ayrı başka desen oldu. Yakışıklı kolt bizlerle beraberdi. Basaq. Məndə kolt görsü 601 kvadam. Aslında 750 idi. Düşdüm. Çox düşdüm. O vaxtı video paylaşmamışdım. Evi yok. İndi biz bunu mağar arasında deneyek. Uduz mağarım için çift hesablaşma girirəm. Siz de bu videoya like atmağı yaddan çıxartmayın. Dediğim kimi bu videoya 90 like gəlsə ikinci desen alma videosu gələcək. Yakışıklı koltunu ilk defa da oynayıram. Elə həmişə dükana girip bunu deneyirdim. Elə istəyirdim almaq. Sonunda mənim oldu. Baxın, normal kolt kimi də atışları ve bundan atır. Elə normal mermi. Ama oyunda görünüşü çok mükemmeldi. Uduzma alırıq inşallah ilk maçdan. İlk maçdan uduzsaq çok pis olar. De burada bir dənə... Dynamite var. Dynamite benim dostum öldürdü. Bəli dostlar, oyunda görünüşü belədir. Sumkası var belə. Sonra belə qaçır. Maskası var. Koltun maskası. Ama özünü, öz sifətini gördünüz də sizdə. Belədir. Qaçır. Qaçan. Əlindəki silahlar qızılı rəngdədir. Gördüyünüz kimi. Mesela hamı bilir də yəqin ki, dükandan girib baxa bilərsiniz. Mən də... Həmişə girirdim dükana, yanımda almaq istəyirdim, fikirləşirdim necə alam. Sonunda bugünə qismət imiş. Aldım və bu dəqiqə onunla oynayıram. Çox belə yaxşı bir istəyə paltarla oynamaq. Elə xoşuma gəlir ki, elə istəyirəm ancaq paltar alım onunla oynayım. Bu şey oynayır, güclə oynayır. Şimdi bu bunun hesabına baxmaq, güclə oynayır. Oha, 11 yüklü nədir? Hadi öldü mü dostlar? Dur. Öl
Öldün mü? Sən ölmən... İkinci olduq dostlar, evi yox. Heç olmasa yenə də kupa gəldi. 7 kupa. İstəyirsiniz bir maç daha ataq. Gördüyünüz kimi yenmə animasyonu belə idi. Gəlin uduzma animasyonuna baxaq bir dənə. Uduzmaya girək elə buradan baxaq. Mən də uduzma da geçim olar. Amma mən istəyirəməmiş olam. Bot 1. Hə, doğrudan axı bot gəlir. Hadi ayda mən gələ tək hesablaşma girərdim. Mouse'un səsi çox gəlir dostlar. Yəni ona görə mən heç nə edə bilmərəm mouse'a. Baxaq hələ. Gə özümüz öldürək. Gə gedə özümüz öldürək. Çünki yeni ilma animasyonuna baxmaq istəyirəm. Öldürün, öldürün məni. Bir dənə vurdum öldü ye dostlar. Ayda uduzmadıq. Hadi vurun məni. Vurun. Spoon da öldürün. Yes. Deyəsə yenildi ya. Hə, baxın dostlar belədir. Silahları belə uçur başına dəyir. Deyəsə başı xarab olur sonra əsəbləşir. Möhkəmlə nəfəs alır belə. Bəli dostlar. Videomuz bu qədər. Bu o qədər də uzun video olmayacaq. Çünki desən almaq videosuydu. Gələn videolarda görüşərik. Sağ olun, salamat qalın. Gələn videolarda görüşərik. Sağ olun.